O çağlar necə də mənə haydılar. Yenə də Allahım, sənə şükürlər olsun deyərəm. Tək mənim sevdiyimi sağ elə, sağlam elə. Hərdən bir vaxtın olanda ona da bir salam elə. Bir yuxuydu Zəlimxanın həyatı. Mən bu qızı yuxularda görmüşəm. Zəlimxan durulub lillənə bilmək. Xalq şairi Zəlimxan Yaqub Nanəlidə anılacaq. Canım qara torpağım, nəfəsim göylərindir. Qəbirdə yatsam belə həmişə həyatdır. Bütün bunlar birazdan Nanəlidə. Bugün Nanəli çox özəldir və bilirsiniz ki, biz Nanəli verilişində aşıq musiqisinə hər zaman böyük dəyər və diqqət yetirmişik, amma bugün verilişimiz tamamilə başqa səmtdə olacaq. Bugün elə nə yaxşı ki, sağlığında tanıdığım, ürəyimizi fəth edən böyük insan, gözəl sənətkar, xalq şairi, şöhrət ordenli, ürəyi, qəlbi, ruhu, sevgi, məhəbbətlə döyünən, vətənlə, vətənə olan sevgisi ilə döyünən Zəlimxan Yaqub yaradıcılığına yaxınlaşır. Və bugün məhz Nanəli verilişində Zəlimxan Yaqub dünyasından bu zaman çərçivəsində təbii ki, biz yalnız Zəlimxan Yaqubun şiirlərindən olan muğamları dinləyəcək və aşıq saz havaları bilirsiniz ki, Zəlimxan müəllimin ən sevdiyi bir yaradıcılıq bölümüdür. Yaqubov Zəlimxan Yusifoğlu 21 yanvar 1950-ci ildə Borçalının Bonis rayonunun Kəpənəkçi kəndində anadan olub. Doğulub böyüdüyü kəndin təbiətinə valeh olan balaca Zəlimxan bu dünyaya başqa gözlə baxıb, onu fərqli dərk edib. Dərslərini yaxşı oxuyan yeniyetmə mütaliə etməyi də çox sevib. Orta məktəbi başa vurduqdan sonra o vaxtki Azərbaycan Dövlət Universitetinin kitabxanaçılıq fakültəsində təhsilini davam etdirib. Uşaqlıqdan poeziyaya, sənətə sevgisi olan Zəlimxan Meşəbəyiyə həsr etdiyi ilk şiirini 6 yaşı olarkən qələmə alıb. İlk dəfə mətbuatda nəşr olunan şiiri isə tanınmış gürcü şairi Şota Rustaveliyə həsr olunub və 4 dekabr 1966-cı ildə Gürcüstanda Qələbə Bayrağı qəzetində dərc edilib. Kitaba və kitabxanaçılığa böyük sevgisi olan gənc şair 5 il kitab dükanında satıcı kimi çalışır və satıcılıqdan başlayan yol Azərbaycan Yazıçılar Birliyinin üzvü, Aşıqlar Birliyinin sədri, Azərbaycan Respublikasının prezidenti yanında Əv komissiyasının sədri, millət vəkili kimi məsul vəzifələrə qədər ucalır. Heç də asan olmayan, qayğılı, keşməkeşli ömür yolu keçən şair həyatın hər gözlənilməzliklərini, dərdi, qəmi, kədəri gülər üzlə, əzimlə qarşılayıb bütün çətinliklərə sinə gərib. 50-dən çox kitabın müəllifi olan Zəlimxan Yaqubun ilk kitabı Könlümün Səsi adı ilə dərc olunub. Şair Vətən Yaralar, Şair Harayı, Sizi Qınamıram və Ziyarətin Qəbul Olsun kitablarına görə Hacı Zeynalabdin Tağıyev adına mükafatla, Şöhrət Ordeni və Gürcüstan Respublikasının Şərəf Ordeni ilə təltif edilib. O, 2005-ci ildə Azərbaycanın Xalq Şairi Fəxri adına layiq görülüb. 7 fevral 2014-cü ildə Azərbaycanın Xalq Şairi Zəlimxan Yaqub Türk Ədəbiyyatına yüksək xidmətlərinə görə Beynəlxalq Nazim Hikmət Şeir mükafatına layiq görülüb. Xalqın sevimli şairini xəstəlik də vaxtsız yaxalayır. 2009-cu ildə böyrəyində bəd xəstəli şiş olduğu ortaya çıxır.
Lakin oğlunun məsləhəti ilə bu məlumat şairə böyrək çatışmazlığı kimi çatdırılır. Xalq şairi 2010-cu ildə Türkiyədə birinci dəfə əməliyyat keçirir və böyrəyinin biri amputasiya edilir. 2 il sonra isə Almaniyada o digər böyrəyindən də məhrum olur. Xəstəliyinin digər orqanlara yayılması nəticəsində şairin vəziyyəti pisləşir və xalq sevimli şairini 9 yanvar 2016-cı ildə itirir. 70 illik yubileyi ərəfəsində şöhrət ordenli xalq şairi Zəlimxan Yaqub Nanəli də anılacaq. Təbii ki, biz Zəlimxan Yaqubdan danışdıqca onun söylədiyi şeirlərdən fraqmentlər təqdim edəcək bir sözlə bugün Nanəli tamam bambaşqa bir ab-havada olacaq. Bura təşrif buyuran bizim gözəl qonaqlar var, gözəl sənətkarlar gəliblər və mən istərdim ki, Pünhan İsmailın da bir alqışı, çünki Pünhan müəllim xoş gəlib, gözəl bizim dəyəri qirayətçimiz Zəlimxan Yaqubdan şeirlər söyləyəcək. Buyurun Pünhan müəllim, başlayaq sizdən. Əvvələn bizim bugünkü verilişimiz Türkün döyünən ürəyi olan saz üstə köklənib. Buna görə mən sizə təşəkkürümü bildirirəm. Çox sağ olun, təşəkkür edirəm. Sağlığında deyərdi ki, sinəsi xəzinə sözüdür gəlib. Zəlimxan Yaqubdan müğayət olun. Beləsi sənətə mində bir gəlib. Zəlimxan Yaqubdan müğayət olun. Bəli. Şair doğulan neçə dərdi var? Min incə ağrısı, incə dərdi var. Baş keçid, borçalı, göçə dərdi var. Zəlimxan Yaqubdan müğayət olun. Cavanı qozaldıb anmağa dəyməz. Ötən məhəbbət üçün yanmağa dəyməz. Ləlin ləl adını danmağa dəyməz. Zəlimxan Yaqubdan müğayət olun. Sözün əsl mənasında poeziyamızın ləli olan, gövhəri olan, sazı ilə, sözü ilə, ölkələri fəth eləyən, özünün dediyi kimi, dillə deyə bilmədiyin bir sözü qaşla demək, gözlə demək çətindir. Aha. Daş çapmağa, dağ yarmağa nə var ki? Söz var, onu sözlə demək çətindir. Sözü söz kimi xalqın poeziya yaddaşına yazan. Oğul, elə saxla qəlbi ürəyi, göy kimi boşalıb dolandan olsun. Bir qalan kitab var, bir qalın kitab. Yazanda kitabı elə yaz ki, sən qalından olmasın, qalandan olsun deyir. Poeziyamızda böyük bir şirim açan Zəlimxan Yaqubun ruhuna min rəhmət deyirəm. O, əsrlərlə yaşayacaq. Bəli. Təşəkkür edirik, İlham Əli. Təşəkkür. Çox sağ olun. Və biz başlayırıq, çıxış edib Kəmalə Nəsibova, operamızın gözəl solistlərindən biri. Alqışlayırıq və Məhəbbət Səfərov, müğam sabiqələrindən qalib olan və çox-çox sevilən Məhəbbət. Xoş gəldiniz verilişimizə. Buyurun, söz sizdədir. Çəkirsən ürəyimə, dağı dolana dolana Bala ceylan nə gəzirsən, bağı dolana dolana Nə çəkirsən ürəyimə, dağı dolana dolana Bostana şamama dər, bağı dolana dolana Ala gözlü nazlı dilbər, mehmanım ol səhər səhər Gir bostana şamama dər, tağı dolana dolana Bağı dolana dolana, tağı dolana dolana Thank you.
məclis qurub, bülbül kimi cəh-cəh vurub, bağ dolana dolana. Qulluğunda hazır durub, saz götürüb məclis qurub, bülbül kimi cəh-cəh vurub, bağ dolana dolana. Bağ dolana dolana, dağ dolana dolana, bağ dolana dolana, dağ dolana dolana. Eşkin badəsini, camı dolana dolana. Aşıq bana sevdi səni, inan sevməz özgəsini. Versin eşkin badəsini, dağı dolana dolana. Görüş var, bir ömür versən də azdır. Görüş var, bir ömür versən də azdır. Görüş var, getməyə adam can çəkər. Görüş var, görüş var, şadlığı sığmır illərən. Görüş var, fərəh bir cəyan çəkir. Çiçək kimi, şeh kimi, təzə tərdi, təzə tərdi, təzə tər. Kimdən ötürü nə təhərdi bilmirəm. Bizdən ötürü təzə tərdi, təzə tərdi, təzə tər. Baxışları baharlanıb, yazlanıb. Sazsızlar da bunu görüb sazlanıb. Baxışları baharlanıb, yazlanıb. Sazsızlar da bunu görüb sazlanıb. Dodaqları cilvələnib, nazlanıb. Məzə tərdi, məzə tərdi, məzə tər. Dedim, gedim gül bağından gül dərim. Gözəl gördüm, işıqlandı sözlərim. Gözəlliyi görməsiydi gözlərim. İz itərdi, iz itərdi, iz itər. Sizdən ötürü nə tərdi bilmirəm. Bizdən ötürü təzə tərdi, təzə tərdi, təzə tər. Ayrılıq həyatda hər şeydən çətin.
əzabı var bir məhəbbətin. Gəlməsən yandırar məni həsrətin. Gələrsən nazını zəlim xan çəkər ama. Təşəkkür edirik opera səhnəsinin gözəl solistlərindən olan Kəmalə Nəsibova və Məhəbbət Səfərov. Çox sağ olun. Çox sağ olun dəvətiniz üçün. Mən də Azərbaycanın böyük şairi, xalq şairi Zəmxan Yaqubun yaradıcılıq gecəsində iştirak etdiyim üçün sizlərə təşəkkür edirəm, minnətdarım. Mən də sizə öz dərin təşəkkürümü bildirirəm ki, bu gözəl böyük sənətkarlarımızla bir arada məni də bizim çox böyük sənətkarımız Zəmxan Yaqub yaradıcılığına dəvət etmişsiniz. Göldə çay oldum, çəbəndən axış. Şimşəkdə od oldum, buruqda yağış. Sirli bir göz gördüm, nurlu bir baxış. Çevrildim çeşməyə, qarışdım çaya. Səni sevmək üçün gəldim dünyaya. Mən 1000 il əvvəl də gələ bilərdim. 1000 ildən sonra da ölə bilərdim. Zamanı başqa cür hesablayardım. Vaxtı başqa cürə bölə bilərdim. Düşüb sən doğulan həftəyə, aya, səni sevmək üçün gəldim dünyaya. Yenə də Allahım, sana şükürlər olsun deyərəm. Tək mənim sevdiyimi sağ elə, sağlam elə. Hərdən bir vaxtın olanda ona da bir salam elə. Bir yuxuydu Zəlimxanın həyatı. Mən bu qızı yuxularda görmüşəm. Zəlimxan durulub lillənə bilmək. Canım qara torpağın, nəfəsim göylərindir. Qəbirdə yatsam belə həmişə həyatdır. Bütün bunlar birazdan Nanəlidə. Xatirəmi paylaşmaq istəyirəm. Artıq tamaşaçılar bilirlər, mən Azərbaycan Dövlət Tibb Universitetini bitirmişəm. Buradan gəlin Tibb Universitetinə salamlarımızı göndərək, gələcəyin gözəl həkimləri. Və bir gün xalq şairi Zəlimxan Yaqub universitetimizdə qonaq idi. Və həkimlər yaxşı bilərlər ki, onlar şeiriyyatı, şeiri çox sevirlər. Və eşidəndə ki, Zəlimxan müəllim qonaqdır, o aktivoy zal o qədər doldu ki, yer yox idi oturmağa. Bəlkə bir 3 saata yaxın biz Zəlimxan Yaqubu dinlədik və bilirsiniz ki, tələbələr başqa cür olur. Biraz enerji var, biraz səbir çatmır hansısa moizələrdə sona qədər nələrsə dinləməyə. Amma bir nəfər belə yerindən tərpənmədən, mən də orada və mənim tələbə yoldaşlarım, qrup yoldaşlarım, bütün yəni bizim Tibb Universitetinin tələbələri diqqətlə Zəlimxan Yaqubu dinlədik. Çünki Zəlimxan Yaqubu dinlədikcə insan dinləmək istəyirdi. O, Allah Taalanın bir vergisi idi. Zəlimxan Yaqub Allah Taala tərəfindən həqiqətində böyük istedad bəxş olunmuş bir insan idi, bir şəxsiyyət idi. Növbəti solu ifa hər zaman nanəli verişində çıxış edən Əhliman müəllimdən gələcək. Əməkdar mədəniyyət şirkəsi Əhliman Şirvanlıdan.
qəza kəməndini tullayan vaxtı kəməndə düşənə qaş demək olmaz. Dostum bir sirrini pünhan saxlasa, üz vurub o sirri aş demək olmaz. Xəstəni görən tək demə bihaldır, gözlə görmədiyim bil ki xəyaldır. Yatan ölmür, yetən ölür misaldır. Vaxtı çatmayana köş demək olmaz. Mən bu şeiri ona görə dedim ki, Allah rəhmət eləsin Zəlimxan Yaquba, Zəlimxana da Allah Teala bu qədər ömür vermişmiş. Eşq olsun Xanalı xanım, eşq olsun sizə ki, siz bizim böyük şairimiz, böyük zəka sahibi olan Zəlimxan Yaquba Allah rəhmət eləsin. Yaranar, göndər gülən yaranar, Zəlimxan tək ustadlar, Zəlimxan tək şairlər, əsrdə bir yaranar, əsrdə bir yaranar. Zəlimxan Yaqub birinci dəfə Almaniyaya gedirdi. Getmişdik onun həyətinə, bütün şairlər orada idi. Biz xeyli söhbətlər elədik, getdi aeroporta. Aha. İndi onu yola saldıq. Bəli. Dedim ki, şair, nə tərsən? Dedi, laf əliyəm. Məni dedi, Allahım ya indiyə qədər saxlayıb, Allah qoysa da gedib sağ salamat gələcəm. Amma gördüm ki, qorxur. Hı-hı. Kim qorxmaz? Kim qorxmaz? Neysə, samolyot uçdu, getdi. Mən də yavaş-yavaş maşınımı sürüb gələ-gələ gördüm ki, bir şeir gəlir, qayıdır. Mən o şeiri İndi söyləyəcəksiniz. Orada, bəli, mən onu da sazla oxuyacaq. Buyurun, Əliman əlim, alqışlarınız var, buyurun. Yaxşı tanıyıram səni, yaxşı tanıyıram səni. Çox özünü öymə fələy, çox özünü öymə fələy. Zərrəcə insafın olsun, zərrəcə insafın olsun. Baxsız qapı döymə fələy, baxsız qapı döymə fələy. Sən nələr etmədin nələr, sən nələr etmədin nələr. Yetimdi neçə körpələr, yetimdi neçə körpələr. Nə çoxdur quru gövdələr, nə çoxdur quru gövdələr. Pöhrələri əymə fələy, pöhrələri əymə fələy. Tufan qopardın, əhlümanın bağrın yardı. Nə qədər tufan qopardın, əhlümanın bağrın yardı. Vurğunu vaxtsız apardın, vurğunu vaxtsız apardın. Zəlimxana dəymə fələy, Zəlimxana dəymə fələy, Zəlimxana dəymə fələy, Zəlimxana dəymə fələy. Göndərdim Zəlimxana Almaniya. Mənə cavab dedi ki, aşıq, mənim ömrümü 20 il sən artırdın. Bu şeirlə. Nə qədər tufan qopardın, əhlümanın bağrın yardın. Vurğunu vaxtsız apardın, Zəlimxana dəymə fələn. Hökum da başla. Allahın hökumu. 20-də Allahım, sənə şükürlər olsun deyərəm. Tək mənim sevdiyimi sağ elə, sağlam elə. Hərdən bir vaxtın olanda ona da bir salam elə.
Bir yuxuydu Zəlimxanın həyatı. Mən bu qızı yuxularda görmüşəm. Zəlimxan durulub lillənə bilmək. Canım qara torpağım, nəfəsim göylərindir. Qəbirdə yatsam belə həmişə həyatdır. Bütün bunlar bir azdan Nanəlidə. Respublikanın xalq artisti, əzizimiz, gözəl sənətkar Nazfəri Dostəliyeva qonağımızı buyur. Xoş gəldiniz Nazfəri xanım. Xoş gəlmişsiniz. Aşıq ailəsinin bir nümayəndəsi ki, mən də sizi dəvət etmişik. Çünki atanız çox sevilən aşıqlardan biri olub. Və Zəlimxan Yaqubdan danışırıq bugün. Bugün mən bilirəm ki, bir çox sənətkarları, sənətçiləri bura dəvət etsəydik ki, yer olmazdı oturmağa. Təbii ki, Zəlimxan müəllim haqqında veriliş hazırlasaq, yəni bir gün belə kifayət etməz. Amma Nazfəri Dostəliyeva danışacaqları var. Söyləmək istədikləri var. Buyurun, Nazfəri xanım. Demək istədiklərim lap çoxdur. Çünki mənim damarımdan axan aşıq qanıdır. Bəli. Aşıq Ozan məktəbi mən deyərdim ki, elə mənim evimdə olub. Uşaqlıqdan, körpəlikdən. Atamın o ustadı ilə dəyişmələri, toya gedəndə hazırlıqları. Aşıq sənəti bizim həyatımızda, ümumiyyətlə, 5 övladı olub mənim atamın. Bizim 5-imizin də həyatında aşıq sənəti öndə olub. Baxmayaraq ki, hər birimiz muğamları da ifa eləmişik, bütün mahnıları da ifa eləmişik, amma aşıq sənəti bizim ürəyimizdə, qəlbimizdə, damarımızdan axan qanımızdır. Mən bunu dedim. Mən Allah qəni-qəni rəhmət eləsin. Bugün Pünhan müəllim çox gözəl dedi ki, elə bir sənətkarın, elə bir aşığın, elə bir ustadın işığına yığışmışıq ki, biz onun haqqında istər musiqimizlə, istər aşıq havalarımızla, istər muğamlarımızla, onun sözləri ilə, şeirləri ilə. Bugün mən sənə şəxsən minnətdarlığımı bildirirəm, Nanə. Çünki məni estrada müğənni kimi tanıyarlar. Məni klassik əsərlərimiz, bəstəkarlarımızın əsərləri ifacısı kimi tanıya bilərlər. Amma mən bugün Aşıqlar Birliyində üzvüyəm. Mən bugün aşıqların ifa elədiyi o aşıq musiqisin yaratmaqda və yenə yaradacağımda mən söz vermişəm. Ən azından atamın ruhuna söz vermişəm. Çünki aşıq məktəbi, aşıq Ozan məktəbi mən söylədiyim kimi ən əziz mənə olan Aşıq Əhmədəli Dostəliyev məktəbi bizim evimizdə yaranıb. Onun aşıq dostları, ustadları, yəni bunların hamısını biz görə-görə böyümüşük. Və bu nöqtəyi nəzərdən bu böyük sənətkarın bu yaradıcılığına məni dəvət elədiyin üçün çox sağ ol. Minnətdaram sənə. Və o insanlar heç bir zaman ölmür. Bəli. Bax, bunu deyəcəkdir. Çox sağ ol, Nazfəri xanım. Çıxış edirik bu insanın xalq artisti, Nazfəri Dostəliyeva və Aşıq Əli Tapdıq oğlu Aşıq Ağası ilə. Mehman qalıb sizə mara.
Suyu dəniz saflardır, suyudur saf sulardır. Gözəl Devran gözəl çardır, gözəl Devran gözəl çardır. Gəlməyəsiz gözəl maral, gəlməyəsiz gözəl maral. Gəlməyəsiz gözəl maral, gəlməyəsiz gözəl maral. Gəlməyəsiz gözəl maral. Sizə maral, gəzin sizə, sizə maral. Canım maral, gözəl maral. Canım maral, gözəl maral. Gəzin sizə, sizə maral. Gəzin sizə, sizə Koca dünya dolaştırır addım başı. Əvəl-əvəl sığal çəkir, öyür bizi. Əkşiləşib dizlərimiz bərkməmiş, zohpasıyla, şallağıyla döyür bizi. Həyat dəniz, ömür qayıq, can avardır. Hər nə varsa canı tapdı, cana vardı. İnsan quzu, vah kəm fürsət canavardı. Loxma loxma tükər kə yeyir bizi. Gəlişimiz işıq gətdi bu dünyaya. Gedişimiz döndü yasa, döndü vaya. İnsanların biri dəmir, biri qaya. Əylmirik, zaman özər bizi. Zaman özər bizi. Yağmur, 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 yağmur,
sür məni ey xoşa gəlsin. Yağayı sən sür məni xoşa gəlsin, gözəl qaşa nə ziyanı. Başma açma ağlayın, başsız başma açma ağlayın, başsız bu dünya dağlı. İçinde varsa ağlı, başın başa ne ziyanı. Ot var olsun, su var olsun. Ot var olsun, su var. Her ne varsa koy var olsun, üst üste koy duman olsun, taşın taşa ne ziyanı. Ay dadım bir daha dayan oraya. Kimin bəxtiyayı taleyindən yardı, kimi bəxtindən taleyindən yardı, kimin bəxti axıraca sardı. Dünya çiçək, insan oğlu ardı. Yar, canım. Dünya çiçək, insan oğlu ardı. Aman Allah, dünya. Necə şirindir göylərə bax, göylər günlü yağışlı. Ay belə göylərə bax, göylər günlü yağışlı. Yerlərə bax, yerlərə bax deyirəm ey. Yerlər güllü naxışlı, gözəllər tülə türməli baxışlı. Aman Allah, aman Allah. Dünya necə şirindir ay, aman aman ay, aman ay, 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 can ay. Ey qabaşı
iki təklif verəcək ona, üç dörd təklif verəcək ona. Durdu gör nə durdu gəlin, durdu gör nə durdu gəlin, durdu gör nə durdu gəlin, durdu gör nə durdu, durdu gör nə durdu gəlin. Sultan Xalq Artisti Maskeli Dostəliyeva və Aşıq Əli Tapdıqoğlu. Təşəkkürlər, alqışlar sizindir. Dəlib deşir ürəyi dərd ürəkdə qalanda, dərdləşmək gözəl işdir, dərdini duyan ola. Ürəyənlə keçəni gözlərinlə oxuyan, sana ömrünü verir, vaxtını qıyan ola. Qayğılar sığalsa ki, könül adlı sazına, naz satasan dünyaya, dünya dözə nazına, İnsan qibləyə dönə, durasan namazına, sirrinə yaxşı sirdaş, qəlbinə həyan ola. Yalan zülmət qaranlıq, doğru səhər doğrudan, danışasan doyunca həqiqətdən doğrudan, nə ruhunu sarsıdan, nə başını ağrıdan, nə dediyin söz üstə dərini soyan ola. Yenə də Allahım, sana şükürlər olsun deyərəm. Tək mənim sevdiyimi sağ elə, sağlam elə. Hərdən bir vaxtın olanda ona da bir salam elə. Bir yuxuydu Zəlim xanın həyatı. Mən bu qızı yuxularda görmüşəm. Zəlim xan durulub lillənə bilmə. Sənim qara torpağın, nəfəsim göylərindir. Qəbirdə yatsam belə həmişə həyatdır. Bütün bunlar birazdan Nanəlidə. Də var idi. Mənə biraz ondan danış layihəm yadınıza gəlir hörmətli tamaşaçılar. Bir dəfə həmin o verişi hazırlamaq istədik və əzizimiz Telli xanım da burdadır. O da o verişdə iştirak etməli idi. Elə oldu ki, qismətdən həmin günü çoğun, qar yağdı və həddindən artıq hava soyudu. Və Zərimxan Yaqubla biz o verilişə hazırlaşdıq. Mən onların evinə getdim, qonaq oldum. Ailəsini buradan gəlin salamlayaq. Salamlayırıq sizi. Və Zərimxan müəllim, inanmarsız bir şey deyəcəm. Olur ki, bizə dəfələrlə olub ki, verilişə qonaqlar gələ bilmirlər, amma zəng vururlar, deyirlər, işim çıxdı, gələ bilmədim və yaxud da ki, səhhətimlə bağlı problem yarandı, gələ bilmədim. Zərimxan müəllim həmin günü gəldi. Gəldi, amma çox özünü nasaz hiss edirdi. Təbii ki, artıq temperaturu var idi, öskürürdü. Dəhşətli bir dərəcədə soyuqlamışdı, çox. Belə şarfı da belə bükmüşdü, papaq başında. Dedilər ki, Zərimxan müəllim buradadır və gəlib, amma iştirak edə bilmir. Yaxınlaşdım Zərimxan müəllimə, dedim, Zərimxan müəllim, nə əziyyət çəkmisiniz? Kəş ki, hiç gəlməsəydi sizin, elə bir zənginiz bizə yetər ki, desəz ki, mən nasazam, özümü yaxşı hiss eləmirəm. Yəni, bunu desməyiniz elə yetərli idi, yəni, bəs edərdi bizə. Bizim, ya, utandım, həqiqətən utandım. Dedi, nə danışırsınız? Siz iki dəfə, üç dəfə bizə gəldiniz ki, verilişə hazırlaşmaq. Mən bu hörmətsizliyi edə bilməzdim. Gəldim ki, görəsiz ki, mən yaxşı özümü hiss etmirəm və elə mən belə özünüz görəsiz. Sonuncu görüşümüz gözəl insanla, dəyərli şəxsiyyəti ilə və vurğunuydum mən Zərimxan müəllimə. Mən, ümumiyyətlə, Azərbaycan xalqı əksəriyyəti, hamımız deyə bilmərim, xalqın adına danışmaq ixtiyarımız yoxdur, heç kimin xalqın adına danışmaq ixtiyarı yoxdur. Amma mən əminəm ki, Azərbaycanlı qanı axan hər bir insanın ürəyində bir Zəlimxan Yaqub sevgisi olub. Çünki o insan o qədər fitri istedada sahib bir insan idi ki, o danışdıqca onu dinləmək istəyirdi insan və hər kimləsi bir fəlsəfə idi. Köçüb desələr, o gün bircə dəfə of çəkərsiniz. Birazdan Nanəlidə. Dəvət edirik Respublikanın əməkdar artisti Sevinç Sarıyevanı və Nəvvət Səfərovun
Bizim əzimiz Azərbaycan xalqının həsrətlə gözlədiyi bu verilişlərlə, bütün verilişlərdə fərq etməz, hansı verilişdə biz həmin o gözəl sənətkarımızı görsək, bilirik ki, həmin gün bizim üçün bayram olacaq. Xalq artisti Zeynəb Xanlarovadan ifa eşitmişik, nə qaldı mahnısı, uşaqlıqdan elə baxı mahnı ilə böyümüşük. Aşıq Ağlının sözlərini bəstələnmiş Zeynəb Xanlarova mahnısı və dəvət edirik siz səhnəyə. Buyurun.
ağlasın da ah ne aman, ağırdan ağlama yamandı yaman. Sevincin kalbini dolduran zaman, yanağda süzülen yaşla gözeldi canım, aman canım. Yeryüzündə belə gözəl yoxdur, yox. Mən bu qızı yuxularda görmüşəm. Dil möcüzə, göz əfsanə, qaş nağıl. Mən bu qızı yuxularda görmüşəm. Çox gözəllər qapısında kənizdir. Baxışları dağlar udan dənizdir. Aydan arı, sudan duru, dənizdir. Mən bu qızı yuxularda görmüşəm. Təzə ruhdur, təzə nəfəs, tər bədən. Sevgisidir, yeri göy tərpədən. Ayılmıram bu vurduğu zərbədən. Mən bu qızı yuxularda görmüşəm. Dodağında baldan şirin bayatı. Dəli könlün nə dincəli, nə yatı. Bir yuxuydu Zəlimxanın həyatı. Bir yuxuydu Zəlimxanın həyatı. Mən bu qızı yuxularda görmüşəm. Mən bu qızı yuxularda görmüşəm. Vətəndə qəbrimi qoyub gəlmir.
Təşəkkür edirik. Resul Qanun Əməkdar artisti, bizim əziz sənətkar Sevinç Sarıyeva və Məhvət Səfərov. Sevinç xanım o qədər yanıqlı ifa elədi ki, mən özümü sizə oradan saxladım ki, ağlamayın. Çünki o həm də Zərim xanım mənim qürbətdə o qədər yanıqlı sözlər yazıb ki, bu şeirlər o qədər... Mən Zərim xanım mənim bir də qonaq olanda həkim qız bir şeiri var idi. Həkim qıza aid bir xəstə yatağında nə belə bir şeydi. Özü mənə söylədi onu canlı olaraq həyatda olanda, yaşayanda. Və mən onda anladım ki, insan xəstə yatağında, mən Zərim xan Yaqubun təbində insan öz dərdini daha gözəl anlaya bilər. Amma indi o deyilən dəyərli kəlmələrdə, sözlərdə sizin avazınızda o qədər yanğın ifa etdiniz. Yəni, ürəkdən alqışlar bir də Respublikanın dəyərli sənətkarı Sevinç Sarıyevanı və bizim əzizimiz Məhvəti. Gözəl səsindən, bizim gənc də olsa çox istedadlı. Bəli, çox istedadlı. Çox istedadlı xanəndələrimizdəndir. Mən çox özünüz bilirsiniz ki, danışmağı sevmirəm. Amma bugün o qədər bir gözəl gün yaşadım ki, mən sözün düzü uşaqlığıma qayıtdım. Mən özünüz bilirsiniz ki, mənim uşaqlığım Kəlbəcər dağlarında keçib. O buz bulaqlarının üstündə keçib. Və mənim o kölgə kimi yadıma gəldi ki, Zəlmixan Yaqub, Xudu Məmmədov, Nurəddin Rızayev, bunlar bizim evin qonağı olublar. Mən hətta mənim anamın çalxadığı o nehrənin yağından yeyiblər, ayranından içiblər. Hətta Allah həmd olsun, neçə dəfə mən uşaqdım o xatirələri mən yaşayanda. Xudu müəllim ümumiyyətlə Zəlimxan Yaqubla çox yaxın olublar və həmişə dədə Şəmşir ocağına onlar gəlirdilər. Yadımdadır ki, biz dastanlar, həmişə onlar bizə gələndə sözün düzü dastan gecələri keçirilirdi. Saz söz qarışırdı bir-birinə. Və o günləri mən yaşadım Nanə xanım. Və bugünkü bu şeir də biz Telli xanımla dünən danışanda deyirəm Zəlimxan müəllimin məndə çox şeirlər və gözəl dünya gözəllərim var olsun. Gözəl bir şeiri var. O həmişə mən hər məclisdə. Telli xanım da hər zaman söyləyir onu. Bəli, onu oxuyuram. Amma dedim ki, elə bir şeirim mənə ver ki, mən o şeir sevgahda mı deyim, nəsə, mən yandırsın o şeyi. Çox sağ olsun. Təşəkkür edirəm. Elə həqiqətən biz səsinizdəki o yanğınla, təbii ki, Zərim xan müəllimin... Bu, Almaniya əməliyyata gedəndə yazıb bu şeiri. Əməliyyat vaxtı yazıb. Və Allah rəhmət eləsin deyirəm və sizə can sağlığı arzuluyuram ki, bu gözəl günü, bu gözəl gecəni bizə yaşatın. Çox sağ olun, Zərim xan. Birazdan Nanəlidə. Çıxış edir. Əməkdar mədəniyyət işçisi Aşıq Ağamurad Şirvanlı və İsmail Abbasov. Şair qardaş, elə yaz ki söhbətinə, sözünə sənətkarın sazındakı tel bərək Allah desin. Xalq ucaldar sənətkarı, xalq üçün yanmaq gərək. Elə yan ki atəşinə kül bərək Allah desin. Mən şairəm deyən kəsin ürəyi közdən gərək. Ağır olsun, inciməsin hər quru sözdən gərək. Qiymətini el içində salmasın gözdən gərək. Yeriyəndə arxasınca el bərək Allah desin. Ay Zəlimxan, havalanma de damladan azam mən. Gəl özümdən dəm vurma ki, yayam, qışam, yazam mən. Tel olmamış söyləmə ki, bir sədəfli sazam mən. Bu gedişə dodaq gülsün, dil bərək Allah desin. Qara papaqların at oynatdığı, ozanların oxuduğu, qopuzların, toppuzların dindiyi, telli sazın dil-dil ötdüyü qədim borçalı mahalından Azərbaycana, Azərbaycandan da bütün Türk dünyasına səs salan
Zəlimxan Yaqubun ruhu şad olsun. Gözəllər nazdan yaranır, çiçəklər yazdan yaranır, Zəlimxan sazdan yaranır. Sarıldığım sazdır mənim, sazı və sözü qoşa qanat kimi yaşadan böyük ustadımızın ruhu şad olsun. Və bugün bülbül kimi cəhcəh vuran musiqiçilərimiz, müğənnilərimiz, musiqi heyətinin bütün üzvləri, Nanə xanım, sizin bu verilişə əhsən deyir, bərəkallah deyir, var olun, sağ olun ki, belə qüdrətli şairimizin yaradcılıq gecəsi yenə Nanəli verilişində özünə yer alır, yer tutur. Ana yurdun hər daşına bələdəm, bulaq varmı bulağına bənzəyən? İnanmıram, yad ocağı yüz ola, bir ananın qucağına bənzəyən. Gülə bilməz nəsillərin üzünə, aman, aman, aman. Gülə bilməz nəsillərin üzünə, quru yerin astar nə üzünə. Düz gəzirəm Qarabağın düzünə, düz gəzirəm Qarabağın düzünə, dağ gəzirəm Şah dağına bənzəyə. Vay, vay, alam, vay, vay, alam, vay, alam. Torpaq verən bardadır, elə dəniz, elə sahil hardadır, göy Xəzərin qırağına bənzəyən. Zəlimxan sözlərin söylədin mətin, ayrılıq hər şeydən çətindir çətin. Nə həddi var əfsanəvi cənnətin, nə həddi var əfsanəvi cənnətin, Azərbaycan torpağına bənzəyə gələn. Açın ağacın ağac dili var, torpağın torpaq ləhcəsi, ağacın ağac dili var, ay aman dilim dilim dillər açın, ocağın ocaq dili var, ağacın ləhcəsi, torpağın torpaq dili var, könüllərin eşqinə bax, duyğuların məşqinə bax, sinələrdə daşqına bax, sevginin bulaq dili var, zor danışar şah dilində, dəh danışar ah dilində. Danışan şah dilində, dərd danışar ah dilində, danışaq Allah dilində, yaradanın haq dili var, ay aman. Bir dünya gözəli çıxdı meydana, bir dünya gözəli çıxdı meydana, bağrımın başında buz oyna. Thank you.
çöküldüm, əstim titredim. Əridim, çöküldüm, əstim titredim. Elə bir sinəmdə köz oynattılar. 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 Anı bir baxışla geldi yüz yüze. Anı bir baxışla geldi yüz yüze. Şimdi bu ceyranı bırakan düze. Şimdi bu ceyranı bırakan düze. Biri melek geldi, biri müdüze. Biri melek geldi, biri müdüze. Şairler ortada söz oynattılar. Şairler ortada söz oynattılar. Yüreğe yol taktı damara ışık. Dinəylənmə yaddan yaxından, əzəldən belədir hamı bir olmur. Hər kəsin evinin öz qibləsi var, çırağı bil olmur, şamı bir olmur. Həyat dövr eləyir hər axşam səhər, bir günü bal olur, bir günü zəhər. Birində sevinc var, birində qəhər, hər günün ləzzəti tamı bir olmur. Zəlimxan söyləsin, bil yavaş-yavaş, bir yerdə olarmı ayağı ilə baş? Birində toz torpaq, birində daşqaş, həyatın sarayı damı bir olmur. Təşəkkür edirik, Əmətən Əbəyə, sizi Ahamıram Kirvanlı və İsmail Abbasov, təşəkkür edirik sən. Dünya şöhrətli böyük şairimiz Zəlimxan Yaqubu yad edirsiniz. Çox sağ olun. Borcumuzdur, təşəkkür edirik. Sizə minnətdarlıq. Çox sağ olun, İsmail Bəyəm. Ahamıram Bəyəm, buyurun. Elə danışmaqdansa, böyük şairimizin ruhu şad olmaq üçün bir şeirində deyək, ustadlar ustadına mən iki yox, üç deyə bilər bizə deyək, üç olsun, dərdi qəm qoy düşmənin iki olsun. Bəşər yaddaşına yazdı, yaşatdı. Dünyaya tək gəlib tək gedənləri, hər ocaq yetirməz, hər ana doğmaz. Dünyaya pak gəlib pak gedənləri, kim sürdü ömrünü, kim verdi bada, kimi doğmalaşdı, kim döndü yada. Ucalan görmədim heç vaxt dünyada Tanrı varlığına şək gedənləri. Şöhrət min illəri keçdi, haqladı, nə dağ silkələndi, nə daş laxladı. Allah öz qəlbində təmiz saxladı, Allahı qəlbinə hək gedənlər. Zarafat eləmə qurbanın olun.
Bu dünya zarafat meydanı deyil. Qarışqa yerişi rahat yerişdir, bu meydan köhlənat meydanı deyil. Oynadıb çox şey umar, oynama. Etsə də ruhunu xumar, oynama. Sən bu qumarbazla qumar oynama. Zarafat gəlməsin sana bu dünyada. Çox yerdə qəbrini qazan olacaq. Başın qaynamaqdan qazan olacaq. Sanma yaşamağın asan olacaq. Zarafat gəlməsin sana bu dünya. Qeybətin quyusu hilənin toru. Sana diri-diri göstərər yoru. Başın var başsızdan başını qoru. Zarafat gəlməsin sana bu dünya. Yoxsulluq yoxsulun bağrına oxdur. Məzəsi toxların mədəsi toxdur. Fil var qarışqaca hörməti yoxdur. Zarafat gəlməsin sana bu dünya. Hansı gün Zəlim xan köçüb desələr, o gün bircə dəfə of çəkərsiniz. Birazdan Nanəlidə. Növbəti ifa əməkdar mədəniyyət işçisi Ədalət Dəridağlıdan gələcək. Buyurun Ədalət müəllim. Çox hörmətli Anə xanım, sizin verilişlərinizə həm mən sənətkar kimi, həm də bir dinləyici kimi baxıram, ürəkdən belə çox şad oluram. Sizin bu verilişləriniz xüsusilə mənə istəyirsən bu veriliş sizin səhər olan veriliş. Çox sağ olun, Ədalət müəllim, çox sağ olun. Və çox qiymətli mövzular, çox qiymətli sənətkarlar haqqında əvəz olunmaz, təkrar olunmaz verilişlərdir, belə gözəl mövzular qoyursunuz. Çox sağ olun. Bu, mən buna mövzu deməzdim. Türk dünyasının ünlü şairi bir veriliş Zəlimxan Yaqub üçün bəhs eləmir, amma mən sizlərə təşəkkür edirəm. Mənim ömrümün çox hissəsi rəhmətlik bizim Türk dünyasının ünlü şairi olan, ruhu qarşısında baş əydiyim Zəlimxan Yaqubla bir yerdə olmuş. Və mən nə deyə bilərəm? Allah ona rəhmət eləsin. Zəlimxan Yaqub böyük şairlər, böyük sənətkarlar, böyük adamların da böyük dərdi olur. Onlar sadəcə dünyasını dəyişir, amma xalqımızın qəlbində, Türk dünyasının qəlbində əbədi yaşardı. Mən buradan salamlayıram Qədir Bilən Azərbaycanımı. Burada sənətkarlar, mənim qardaşlarıma, bacılarıma təşəkkür edirəm. Salamlayıram hər birinizi. Sizdən sizə minnətdarlıq edirəm. Ansamblımıza, Asır Kərimova, eşq olsun deyirəm. Çox sağ olun, borcunuzdur, buyurun. Zəlimxan Yaqub deyir ki, qulağın suyunu gözü yaşadar. Ocağın alovu közü yaşadar. Yaşatsa söhbəti sözü yaşadar. Cavan Zəlimxanı qoca dünyada. Doğrudan da böyük şairimiz, ünlü şairimiz. Bugün də millətimizin yaddaşı. Neçə ki Türk dünyası var, Zəlimxan Yaqub da yaşayacaq qəlbimizdə. Allah rəhmət eləsin. Thank you.
qarılar. Gülmənəm, qonum üstümə. Məndən nə çəksəniz sap çəkərsiniz. Başına götürər ətrim dünyanı, sözün gülşənində kef çəkərsiniz. Torpağın altında yattım, of, məzarım üstündə səhv çəkərdim. Qoymayasan işimi,
sındırasan ehtiyacın dişini. Nizam olmak ağır olmak, nizam olmak tez ucaldar kişini. Hardan gelse ellerinde var gelen. Çatar, nem dada yar gələr, yar gələr, yar gələr. Böyük ustadımıza, böyük şairimizə rəhmət eləsin Allah. Ruhu qarşısında baş əyirəm. Canımıza, canımıza elə bax bu havalar olduğundan bir daha, bir daha bax bu nəğmələrlə yaşadım. Azərbaycanlı olduğumu yaşatdınız mənə. Nəyin kimi, bütün tamaşaçılara var olasın. Ey əsli olmayan kəs, duya bilməz zamanı. Soyda, kökdə, özüldə, əsildəyəm, zatdayam. Məndə məni görməyə səndə bir mənlik gərək. Olsan çıx yanıma, gör mən hansı qatdayam. Keçmişdə köküm yaşar, gələcəkdə budağım. Hər ötən saniyədə, hər gələn saatdayam. Məni insan yaradan Allahıma min şükür. Qurana İncilə bax, Zəburda Tövratdayam. Sürünənlə uçanın yer göy qədər fərqi var. Məni ayaqda gəzmə, mən qolda qanatdayam. Adəmdən nuhdan bəri yolçuyam yollarım. Şər özünü yormasın, haqqa çata-çatdayam. Səhraların qumuyam, dəryaların damlası. Yerdə mənəm, göydə mən, sonsuz kainatdayam. Gün kimi doğulanlar qarışır şəfəklərə. Rəngimi soluğun görüb, sarma bata-batdayam. Canım qara torpağım, nəfəsim göylərindir. Qəbirdə yatsam belə, həmşə həyatda. Sevdam deyəydin köy şavalanda, əmrimin üstünə gəl. Birazdan Nanəlidə.
Çıxış edir Aşıq Telli Borçalı və Aşıq Abdı Musayev. Bu yaşıl ağacın altı bizimdir. Söz və musiqi Zəlimxan Yaqubu aiddir. Dəvət edirik siz səhnəyə. Buyurun. Başdan başa al geyinən gözəlim. Belə geymə, al öldürər şairi. Sinəm üstə çalın çarpa çəkdiyin bir sağalmaz dağ öldürər şairi. Gözəllərdir canımıza qəsd edər. Bizi vaxtsız ayrı salar dəstədən. Qisas salar mənim kimi xəstədən. Sənin kimi sağ öldürər şairi. Al yanaqlar elə bil ki, ləçəkdir. Sevən kəslər sevdiyindən nətəkdir. Var əndamın gülə batmış çiçəkdir. Əl dəyməmiş, tağ öldürər şairi. Dünya heçdir nur dünyası olmasa, gözəllərin safı, xası olmasa, Zəlimxanın haq sevdası olmasa, vədə keçər. Çağ öldürər şairi, çağ öldürər şairi. Çox sağ olun ki, Zəlimxanı həşr eləmişsiniz, bax bu gecəni. Təşəkkürümü bildirirəm ATV kanalına və sizlərə Asif Kərimova. Çox minnətdaram. Bayaq arxada kadrlar gedirdi. Özünə... Bəli, hazırda Zəlimxan müəllimin çəkilini qarşısında. Bəli, Allah rəhmət eləsin. Elə bir ki, deyirəm ki, bu insan heç bu dünyada yaranmayıbmış. Həqiqətən, amma onun sözləri heç vaxt, bayaq ədalət yaxşı dedi ki, heç vaxt Zəlimxan ölməyəcək. Bəli. Bu. Həmişə Zəlimxanın sazı söhbəti yaşayacaq və sizlərə bir daha minnətdaram. Deyirəm ki, axıq çayların simlərim üstə. Yağdır sevincini qəmlərin üstə, dəm gətirən şirin dəmlərin üstə, duyğusuz ürəkdə nə bahar, nə yaz. Yaxşı ki, sən varsan, ay sədəfli saz. Səni kör oğlu tək ər nigar bilər, qədir qiymətini hər nigar bilər. Valeh nə deməkdir, zər nigar bilər, odunu görəndə çəkilər ayaz. Yaxşı ki, sən varsan, ay sədəfli saz. Qalxıb şəhər könlüm meyli kəndədir, xəyalım yaylaqda göy çəməndədir. Özüm göyçədə yox, göyçə məndədir. Hər yanı gəzməyə ömür də çatmaz. Yaxşı ki, sən varsan, ay sədəfli saz. Axıb dərələrdən sellənə bilməz, Zəlimxan durulub lillənə bilməz. Dayanıb bir kəlmə söz deyə bilməz, quruyar yanında ilhamı dayaz. Yaxşı ki, sən varsan, ay sədəfli saz, sazımıza, sözümüza.
Böyük şairimizin ruhu şad olsun. Ustad kamandar deyirdi ki, el aşığı kamandaram demirəm ki, qocalmaram. 100 il keçsə yenə varam, yaşadarlar ellər məni. Allah sizi kimi insanları var eləsin ki, bax, bu gözəl dünya şöhrətli xalq şairimiz Zəlimxan əmi yaşadırsınız. ATV kanalının rəhbərinə çox təşəkkür edirəm. Və Zəlimxan əminin bütün ailəsini salamlayıram mən. Doğrudan da Zəlimxan əmi, Zəlimxan Yaqub aşıqlar birliyinə rəhbərliyə gələndən sonra aşıq sənəti uzalara qalıqdı. UNESCO-ya qədər çıxdı yəni aşıq sənətimiz. Allah sizi var eləsin. Zəlimxan əmiyə rəhmət, sizlərə can sağ olun. Sağ olun, sağ olun. Su içməyə gələn qız, iç halal xoşun olsun. Bax, burada növbə sənindir, keç halal xoşun olsun. Su varsa içməlisən, yarını seçməlisən. Az bir qəlbə köçməlisən, köç halal xoşun olsun. Allah səni xoşbəxt eləsin. Çox sağ olun. Allah var eləsin sizlərə. Çox sağ olun, Deli Borçalı, çox sağ olun. Bu gün solo ifamız olacaq. Əlini bura dəvət edirik. Əli Tapdıqoğlu. Əli, solo səndən gələcək bu gün. Ramlana day
neyləmişəm, neylərəm, yarəm, yarəm, olmacaq. Aşıq Əli Tapdıqoğlu, Əli, bir şey xaric edirəm sənə. O nə reaksiyadır, bir də bir də ona göstər də. Hə, yaxşı bir şey. Olar. Alqışlarınızdan sonra da amma ki. Əvvəla, Nana xanım, Allah istəyir, var eləsin. Verim. Ustadlar əyləşib burada. Azərbaycanımızın doğrudan da aşıqlıq sənətində bugün sayılıb seçilən, belə deyərdim, barmaq sayılan, seçilən ustadlar var ki, onlar burada əyləşir. Bəli. Allah səhər var eləsin. Və sözsüz ki, Əhliman müəllim, Ağamurad müəllim, Ədalət müəllim, Allah səhər var eləsin, ustadlarımızdır bizim. Bəli. Bu insanlardan biz bəhrələnmişik və biz onlardan qabaqcı ustadlardan. Qaldı ki, burada bizim ustad, iki dənə də sənətkarlarımız var ki, Antiq əmidir, Mahir əmidir, bunlar aşığın canıdır, ritim aşığın canıdır, balaban ritimdir, yaxşı oldusa, bunlar aşığın canıdır, Allah istəyir, var eləsin. Amma qaldı ki, o rəqsi, inşallah indi bir parça ritim verərsin inşallah. Gəlsin! Rəqs eləyək. Gəlsin! Çox sağ ol. Nanəli verişində Xaqan instrumental ansamblə gəlsin alqışlar. Rəhbəri Asif Kərimov alqışlayırıq. Asif müəllim, çox sağ olun, var olun. Və bizim ansamblın axsaqqalı, bəli sənətkar, Antiq müəllim. Xoş gəldiniz, Antiq müəllim. Antiq Şeydov, siz olmayanda biz sizin üçün darıxırıq. Və bilirəm ki, Şamaxıda çox möhtəşəm Nəsimi illiyinə həsr olunan möhtəşəm bir tədbirdə idiniz və ona görə də verişimizdə yox idiniz. Təşəkkür edirik gəlişiniz üçün. Bir də alqışlayırıq Antiq müəllimi. Bakı Rabitə və Nəqliyyat Koleji qonağımızdır. Xoş gəlmişsiniz. Sizə uğurlar arzu edirik dərslərinizdə. Azərbaycanın gələcəyi sizin əlinizdədir. Əziz tələbələr, sizə uğurlar arzu edirik. Və önə tamaşaçılar, bugün biz Zəlimxan Yaqub yaradıcılığından danışdıq və xalq şairinin öz söylədiyi şeir parçası ilə sizinlə sağollaşacağıq. Allah şairimizə rəhmət etsin və bütün buradan ailə üzvlərini istərdim gürültülü alqışlarla alqışlayaq. Çünki bilirəm ki, ekran qarşısında bizi izləyən tamaşaçılar ayaq üstə Zəlimxan Yaqub ruhunu alqışlayırlar və əminəm ki, hələ bu veriliş birinci hissə idi, biz bu verilişin davamını da çəkəcək və sizinlə görüşəcək. Sağ olun, salamat qalın. Çörəmi külə batırıb yerəm. Yenə də Allahım, sana şükürlər olsun deyərəm. Tək ki, mənim sevdiyimi sağ elə, sağlam elə,
Hərdən bir vaxtın olanda ona da bir salam elə. Bu çağlar